Deməli, qızlar, yeni kataloqumuz artıq ikinci həftəsindəyik. Kimlər kataloq dəyərindən 23% endirimlə məhsulları əldə etmək istəyirsə, mütləq mənə yazsın. Ən azı 100 manatlıq məhsul alırsınız 23% endirimlə və siz artıq istəyir 70, 75 manat, 80 manat ödəməklə məhsulları əldə edə bilirsiniz. Qeyd etmək istəyirəm ki, əlbəttə ki, 23% endirimlə götürmək üçün qeydiyyatdan keçmək şərtdir. Lakin siz qeydiyyatdan keçmədən də mənə sifariş verə bilərsiniz istədiyiniz məhsulları və qeyd etmək istəyirəm ki, əgər biz istəyiriksə hər hansı bir məhsulu 50% endirimlə götürmək, bu zaman bu məhsullardan 2 ədəd götürə bilirik. İstədiyimiz parfümdən parfümü seçdikdə, gördüyünüz kimi 2 ədəd seçdikdə yarı qiymətə düşür. Bunu dəyərləndirməyə dəyər həqiqətən. Kişi parfümümüzə də baxın. Və qeyd etmək istəyirəm ki, nəinki ətirlərimiz bu kataloqda çox gözəl, çox ucuz qiymətə gəlib. Hətta bəzi ətirlərimiz bitib, stokda yoxdur. Hətta kosmetika vasitələrimiz plus gözəllik məhsullarımız, üzə qulluq vasitələrimiz, saç qulluq vasitələrimiz, dəri qulluq vasitələrimiz, onlar da endirimli şəkildə alıb dəyərləndirə bilərsiniz. Yəni kataloqda gördüyünüz qiymətdən qat-qat aşağı əldə etmək mümkündür. 2 ədəd aldıqda daha da endirim əldə etmək olur. Bu endirimdə olan məhsulları sizi vərəqləyib göstərirəm. Bir-bir. Hətta burada dəstlərimiz də var. Bu dəstləri də endirimli şəkildə ala bilərsiniz. Bu da belə. Kataloqun sonu.